Can you explain what is going on? Yes, you can leave it, let it go further, and I will explain it. So what we are doing now, it's important to bring the muscle on a special length, to keep them on a special length after birth. They are normally in a normal length, and to make the range of motions of the joints as normal as on the other side. So both sides should be mobile. I see. Out rotation in the shoulder. Zeliha, let me translate. Zeliha Hanım buyurur ki, bəs mütləqi dediyi kimi erkən vaxtlarda terapiya başlamalıdır və terapiyamızın əsas məqsədi o olmalıdır ki, əzəllər, oynaqlar, vətərlər hər şeyin normal çərçivəsində hərəkətə götürüksün və bununla da əzələrin qısalması, funksionalın geri qalması aradan götürürsün. Yes. And all this children, they like to go in rotation and adduction. So now she's doing the out rotation, the external rotation in the shoulder to keep it mobile as possible. Zeliha Hanım deyir ki, bu uşaqlar həmişə çalışırlar ki, içəriyə fırlatsınlar əllərini. İçəri olan rotasiya, internal rotation. Ona görə terapistin məqsədi əksinə, xaricə fırlatmaq. Then they mobile the wrist as possible, because it's like to go in flexion and I think ulnar abduction. I see. Yenə də demək, əllər çalışır, bükülsün. Ona görə terapist açıcı hərəkətləri edir ki, düzgün formada vətərlər, oynaqlar və sonradan kiçik motorikanın formalaşması həyata keçirilsin. And another leak for the child later might be that the supination, yeah, to show the hand inside the hand, to look inside the hand, it's difficult. They like to make pronation, to see the back of the hand, and it's very difficult for them to turn the hand and open it. But if you want to have a normal function, you go with pronated hands to something, turn it and put it maybe to your mouth, but supinated. You know, this one you have to bring it in function as best as possible. Can you show this in your hand, please? It would be more obvious. I did it with my hands. Yes, just a moment. Okay. Use your hands. Yes. Yes. They like to do this. Aha. Or maybe the shoulder is more down. Okay. Onlar bax bu vəziyyətdə saxlamağı xoşlayırlar. And we have to open the hands and to turn it as best as possible, the hand in supination, because this is the most difficult thing for them. Bax, bu hərəkəti etmək ən çətin olur bu uşaqlara. Ona görə bizim də məqsədimiz bu vəziyyətə əli keçirməkdir. Yes. You grip like this, normally. Tutma. Hand and put it like this to və your... əşyanı götürüb ağza aparmaq. It means that this grabbing position and this position to things in your mouth, maybe toys in your mouth, you have to turn the hand always like this. Bak, bu hərəkətə büyük verməliyik. Parazitə olan uşaqlarla işləyərkən. Zeliha Hanım göstərdiyi kimi. This is very, very difficult for the children. Onlar üçün çox çətin pozisiyondur. So, should I change the video? Yes, it means something later, you call it eating. I see. Elə bir ki, sonradan uşaq bu hərəkətlər inkişaf etdikcə yemək üçün bu hərəkəti istifadə edir və daha da yaxşı inkişaf gedir. Çünki yanmadan uşaq yeməkdən ötürü bu hərəkəti etmiş olur.
So next video. Next video. This baby is much younger than the child before. Çok balacadı. And you can see even the asymmetric of the body. It even didn't find its middle. Yeah, it's not in the middle. It's now on like a C, convex like a C. Uşaq hələ orta xətti belə tapa bilməyib, çox erkən yaşlarından məşəlləri başlanıb. And what she is doing is she tried to turn the head to the left side. So the child or the baby can observe the hand because they are normal always orientated to the better hand and it might be the right side. But she, the child has to pay attention to the weak side. I see. Zeli xanım deyir ki, hansı əli uşaq yaxşı istifadə edə bilirsə, o əl doğru çalışır, başını fırlatsın. Və terapiya zamanı terapevt başın pozisiyasına da ciddi fikir verir ki, o zəif əl üzərində işləyir. Başı o zonayı da çevirməyə öyrəşdirsin. Yes, Zeliya. Okay. It's mobilization of the shoulder now. Bu çiyin mobilizasiyasına aiddir. Elbow, hands, shoulder. You can see that she's turning the hand even to the supination and pronation. Supinasiya, pronasiya vəziyyətlərini də mütəxəssis işləyir. So if the child is able to use the muscles or a part of the muscles to try to make all movements as best as possible later. Yes, yes. And you see how gentle she is doing her exercise. Yeah, to see herbs. She's doing very, very gentle. Very gentle and very kind. Right. Gördüyümüz kimi bütün bu hərəkətlər çox nəvazişlə olunur. Bizim masajların əksəriyyəti xoşdur tez-tez eləmək, bək-bək eləmək. O masajın heç də keyfiyyətli olmasını göstəricisi deyil. Əsas lazımı nöqtələrə basmaq, lifləri lazımı vəziyyətə gətirmək, lazımı bilərək ki, hansı dərəcə uyğun oynaqlar hərəkətdə ola bilir, o normalara uyğun hərəkətə götürmək, tezlik, intensivlik, sərtlik heç də göstəricinin nəticəsi deyil sonuçta. If you are rough and tough and too strong with the baby gets feared by the movement. And if they see you coming, the baby starts to weep. And this is not the sense of it, because if you are weeping, you are defending, you are fighting. But we need the baby in a good mood, in a nice condition to work with him free as possible, without fears. Uşağın əhval-ruhiyyəsi hansı vəziyyətdə o terapiyada iştirak edir, çox vacib amildir. Və uşaq ağlayırsa, çığırırsa, valideynləri sinirlənirsə, o terapiyaya müsbət bir effekt verməyəcək, əksinə bir zərər verəcək. Ona görə çox diqqətli olmalıyıq. Ağlamaq o deməkdir ki, beyin də ağlayır. Beyin ağlayırsa, demək, informasiyanı da pis qəbul edir. İnformasiyanı pis qəbul edirsə, protekt olunursa, əks istiqamətdə beyin hərəkət görürsə, demək, sizin də o beyinə ötürdüyünüz siqnalları beyin qəbul etmək istəməyəcək. Yes. Okay. Should I move to next video? Please. You see, herbs palsy. It's called herbs palsy. Yes, herbs palsy.